Salam hörmətli izləyicilər. Bu gün mən sizə Mirzə Fətəli Xan İctisadiyinin adlını keçə vəçi əsərinin təhlilin verəcəm. Əsərin məzmun xüsusiyyətləri, janr xüsusiyyətləri, obrazlar aləmi bu videoda sizlər üçün təqdim olunacaq. Gəlin əsərin təhlilinə. Baharın əvvəli idi, Novruzun üçün keçmişdi. Şah Abbas gün ortadan 3 saat keçmiş, qəsirdə öz arvadı Səlimə xanım ilə oturub söhbətlə məşğul idi ki Xacibacı Xacə mübarət çəri girib başayərək arzələdi ki Mərcə bin Mirsə Sədrəddin Qibli aləminin ziyarətinə müşərrəf olmaq istəyir. Bir vacibi işdən ötürür. Şah Səlimə xatuna işarə etdi ki Hərəmxanaya gitsin və Xaciyə buyurdu ki Mirzə Sədrəddini çağır gəlsin. Mirəcinbaşı şahın huzuruna daxil olub başa əyidildikdən sonra ələr üstə qavaqda durub dua və sənayə etdi. İndi gəlin bu insana təhlil verək. Deməli hadisələr bahar fəsin baharın əvvəl, yəni bahar fəslində baş verir və Novruzdan 3 gün keçib. Gün ortadan 3 saat keçmişdi. Şəh Abbas, deməli hərəmlərlə ən çox hörmətli olan deməli bu sərməxatın hal-hazırda seçilir içərisində. Və deməli Xacəbaşı isə Xacə Xacə Mübarək e obrazını gördük. Burada biz 3-cü obrazı. Mürəccəbin başı vəzifəsindən Mirzə Sədrəddin olduğunu şahid oluruq və əsərin deməli ekspozisiya hissəsində Şah Abbas Sərmahxatunla söhbət eləyir və Mirzə Sədrə Mirzə Sədrəddin də gəlmək üçün icazə istəyir. Əslində ekspozisiya əsasən bu hissələrlə başlayır. Mürəccəbin başı Şahın huzuruna daxil olub, baş əyidikdən sonra əl-ələ üstə qabaqda durub, dua və səna etdi. Şah soruşdu ki, Mirzə nə var? Miracın başı arz etdi ki, qiblə aləm sağ olsun. Kevakib seyri ilə belə məlum olur ki, Novruzdan 15 gün keçmiş, mərxinə qəqrə belə toquşması nəticəsində şərqdə, xüsusən İran mülkündə bir səltənət sahibinin vücuduna böyük bir sədemə yetişəcəkdir. Buna görə də şahın sədəqətli və fədakər bəndəsi olduğum üçün bunu hadisə başlamazdan əvvəl xəbər verməyi özümə borc bildim. Şah bu vaxt cavan, çox cavan idi. Ömründən ancaq 22 il keçmişdi. Məlumdur ki, bu yaşda həyat necə şirin və əzizdir. Xüsusən yüksək bir mənsəbdə və səltənət taxtının üstündə olanlar üçün. İndi vaxt təhlilə diqqət də fikir verim. Deməli, Mirzə Mürəccimbaşı Mirzə Səddəddin hardan bu məlumatı əldə edib? Kəvakib, yəni ulduzların səyrindən. Ha bu pis hadisə nə vaxt baş verir? Novruzdan 15-ni keçmiş. Mədirxan Əqreq toqquşması nəticəsində Şərqə qoxu İranə zərər gələcəkdir və Mirzə Sədəddin gətdiyi bu xəbər bədbəxt xəbərdir, amma xəbərin fikirin hələ ki ə, yəni təh, açılışını vermir. Vermir ki ə, bu çara nədir? Bunun çıxış yolu nədir? Onun haqqında informasiyanı biz görə bilmirik. Və burada fikirin müəllif haşiyəyə çıxıb ki artıq Şah Abbas haqqında məlumat verir. Birinin buna deyilir lirik riczet, yəni haşiyə çıxmaq ə anlaşığı kimi həmin işlədir o termin. Həmin o termin, elə bir yox, eyni həmin termin bura da aidd ki, biz ona deyirik ki, haşiyə çıxmaq. Bu səbəbdən münəccim başının xəbəri Cavanşahı qorxuya saldı. Kimin xəbəri? Münəccim başının xəbəri Cavanşahı qorxuya saldı. Həman saat rəngi qaçıb, guya ki, bihuş oldu. Bir dəqiqədən sonra başını qaldırıb, mizə sədrədinə buyurdu ki, "Xoş, mürəkkəsən, get." Münəccim başı baş əyib qayıtdı. Şah Yalğız qəsidə yarım saat fikrə getdi. E, çox belə e, mən deyərsiz ki, müəllim belə çox həddən artıq xırdaca suallara gedir. Təsəvvürdə 7-ci keçənlə miqində düşmüş suallardan biri buydu ki, özünü itlə müqayisə edən obraz. Yəni hər cür sual düşə bilməsin nəzərə alaraq maksimum çalışmışıq ki, suallarla da sizlərə istiqamət verməyimiz artıq olsun. Deməli, yəni e, e, daha dərindən xıdallığa gedə bilərik. Şah Yalğız Qəsərdə yarım saat fikrə getdi. Sonra Xacə Mübarəki səslədi. Xacə hüzura daxil olduqda buyurdu ki: "Fəraş göndər bu saat vəzir Mirzə Məhsününü, Sərdar Zamanxanını, Müstəfə Mirzə Yahyanı və Molla Başa Axud Səmədi mənim huzurma çağırsın." Deməli, neçə nəfər çağırtdı Şah Əbbas yanına və baş vəzir Mirzə Məhsun, Sərdar Zamanxan, yəni ordu başçısı Zamanxanım, Müstəfinin, yəni Maliyyə Naziri Mirzə Yəhya və Mollabaşı Axund Səmədin üçün 4 nəfər çağırtdır, yəni 4 dənə hörmətli zəət adamlarıdır. Xacı çıxıb bir az vaxtdan sonra çağırılan şəxslər gəldilər və başəyib şahın buyruğunu gözlədilər. Şah Minətinbaşının dediklərin onlara çatdıqdan sonra buyurdu ki: "Ayə, sizin rəyinizə görə mən nə qismi tədbirbilə bu hadisəni öz vücudumla dəf edə bilərəm?" Maddistəkilər hamısı heyrət içində qaldı. Bir dəqiqə sükutdan sonra Vəzir Mirzə Məhsin danışma başlada danışmağa. Deməli, burdakı suallara baxın, görün hansı tip sual ola bilər. Deməli, şahın adamları dalınca ö münəccimbaşı özümü getdi çağırdı? Xeyr, Fərrax getdi. Münəccimbaşı sadəcə Fərraxı göndərdi, yesin çağırsın. Şah nə qədər fikrə getdi? Yarım saat fikrə getdi. Neçə nəfər çağırmışdı? 4 nəfər çağırmışdı. Kimlər idi? Vəzir Məzəmvüçü, Səidər Zamanxan, Müstəfə Mirzə, Yahya Modlobaşı axudusa mə. E, deməli, şah onun köməyi kimdən istədi? Həmin 4 nəfərdən. Məsələn, Mövlana cəmaətindən birinci kömək istədim. O özü gətir indi verəcək kömək. İndi növbəti hissədə biz bunu müşahidə edəcəyik. Əvvəlcə görək bu Mirzə Məhsun nə deyəcək? Yəni Mirzə Məhsunun fikri nədir? İndi başvezirdir bütün ən, ən böyük ağsaqqalları, yəni bilənlərdən, baş bilənlərdən biri də odur. Əlbəttə şahın xatirindədir ki, böyük və hörmətli atanızın patraqlıq vaxtlarında bir pərə ağıldan kəm şəxslərin vəzirlik vəzifəsinə başlaması səbəbindən dövlətin xəzinəsi nə qədər boşalmışdı. Bu əhvalatdan xəbərdar olduqda mən tədbirə başladım qərar qoydum ki, şah qapısının nöçərlərindən hər kəs bir vəzifəyə və bir vilayətin hökumətinə mənsub olsa, güdü çatdığı qədər tutduğu vəzifəyə görə müəyyən miqdarda pul bəxşiş olaraq xazinəyə təslim etsin. Və əlavə nə zaman ki qibləyaləm bir əmrinin evinə öz gəlişi ilə mübarək etsə, ev sahibi onun ayağının altına qumaş parçalar satsın və bir qədər pul bağışlasın. Deməli, fikir verin ki, burada e, vəzir Mirzə Məhmutun dediyi cümlələrə fikir verin. Birinci qoyduğu qərara fikir verək. Birinci hansı qərarı qoydu bu Vəzir Mirzə Məhsən? Deməli Vəzir Mirzə Məhsənin təbiri ilə desək, onun hakimiyyətə gəlmək üçün, vəzifəyə gəlmək üçün hər hansı bir dövlət hökumət işlərində iş tutmaq üçün hökmən pul verməli idi. İkinci, ikinci məsələ hansı tapşırığı verdi? Və dedi ki, əgər kimin ki evinə qiblə aləm 2002-ci ilinə gəldi. Bu zaman bəs qiblə aləvin gəlişi münasibəti ilə onun ayağına qumaş parçalar tökməli, nə bilim, nə qədər imkanı çatır bir ədədə pul bağışlamalı idi. Yəni verdiyi tədbirlə burada biz nəyi müşahidə edirik? Xalq müsadə dilində özünü ifşa üsulu. Yəni Mirzə Məhsinin özünün dili ilə Mirzə Məhsin ifşa olunur. İndi biz Vəzir Mirsədov övsün ikinci işinə baxım. Bu növ tədbirin vasitə dövlət xəzəci şükür olsun Allah'a pul ilə doludur. Vəzirliyin işlərini irəli getməsində kiçik bəndəniz tərəfindən təcrübəçili təsəvvür edilməlidir. Amma ulduzların müqabilinə tədbir göstərmək həqiqətən acizdir. Çox xüsusi diqqətlə yanaşım bu məsələyə. Vəzir Mirzə Məhsinin dilində işlənən sözləri çaşdırıcı məqam nədir? Bu pulla danışdığına görə adətən bunu və Müstəfə Mirzə Yəhya ilə əlaqələndirirlər. Unutmayın, bu məsələ bu baxmayaraq ki, pul məsələsidir, amma Vəzir Mirzə Məhsinin dilindən səslənir. Və ə, ikinci bir məsələ, əvvəla özünən əvvəlki nədir? Vəzirlik vəzifəsinə başlamış, yəni Şah Abbasın atasının dövründə, vəzirlik vəzifəsi ilə olmuş şəxsləri birinci növbədə tənqid edir, yəni onların mənfi cəhətlərini canlılandırdı. Sonra özünü müsbət kimi təqdim etdiyi məsələlərdə isə biz görürük ki, elə bunun özü də çox böyük mənfi işlərdir. Yəni gördüyük ki, işte, əglağbatan məntikli, xalqın xeyrinə Iı, olmayan bir məsələ və bununla da özünü ifşa usulunu biz daha qabarı şəkildə burada Vəzif Mərzəmövsün dirində 2 dəfə bu əsərdə görə bilərik. Yəni ə, daha doğrusu o obraz kimi 2 dəfə Vəzif Mərzəmövsündə görürük bu məsələni. Bu Aldanmış Cavaşı əsərində. Buna qədər ki, hələ ki biz elə böyük bir e, ifşa olunmanı müşahidə etməmişik. Sadəcə məsələn Şəhabbasda görürük ki, məsələn xurafatın əsir olmaq və sair amma bunda qanmaq olmazdı. 22 yaşlı cavan oğlandı. Yəni Yəni mənalı burada qeyd edirik ki, bu dövrdə, yəni təxminən Hərəmxananın olduğu bir dövrdə və s., yəni o öz dövrünün hələ də elmin inşaf edəmədiyi və s. arqumentlərlə biz hardasa Şəhabbasla o qədər də hələ ki müşahidə etməmişik. Sonrakı məsələlərdə artıq biz buna şahid olacağıq. Bundan sonra Sərdar Zamanxan başladı. Bu sədaqətli nöçərimiz Saqqalımın tükünü ali və yüksək dövlətimizin xidmətinə sədaqət və hünərla ağatmışam. Bax öz sədaqət və hünərini göstərən Sərdar Zamanxanı diqqətli olun desənər ki sədaqətli hünərli məsələn orada hünərif xüsusəraltılan xaçəyin başa düşəsiz sədaqəti məsələn vəzir məzəmlə üstündə biz bunu görmürük amma bunda bu özü xususu qabardır məsələn 10 il bundan qabaq Osmanlı tayfası Bəkir paşa Dəmirçi oğlunun sərkərləyi altında 70 min nəfərə yaxın qoşunla İran torpağına hücum etməyə qəti qərar vermişdi qibli aləmin böyük və hörmətli atası İran qoşununun sərdarlığını mənə tapşırdı əgər ki bizim qoşunumuz da say hesabla Osmanlı tayfasına kəm değildi anca mənim heyfim gəldi ki mömin və müqəddəs tayfanın qoşununu doğru yoldan azmışların qarşısına tərəfə verdirim ona görə də əmr etdim ki Azərbaycan mürkündə bütün kəndlərin əkin yerlərini xarab etsinlər malqallarını qovub gətirsinlər körpüləri dağıtsınlar yolları posunlar indi fikir verim e, bu Səhrəd zaman xanın gətirdiyi arqumentlərə fikrin. Kəndlilərin əkin yerin xarab edir. Mal qarasın qov gətirir. Körpüləri dağıdır, yolları pozur. Bəs bu orduna nə lazımdı? Bəkir paşa sərhəddimizə daxil olduğu zaman Hərçənd qarşısında bizim qoşundan bir nəfər görmədi. Amma yollar o dərəcədə xarab olmuşdu ki, əsla özü ilə topxana gətirməyə qadir olmayıb. Ancaq atlı və piyada ilə böyük səhmətlə Təbrizə varıdıldı. Hər tərəfə dəstə göndərib acığa toplamağa başladı. Əlinə nə də taxıl dənəsi, nə bir öküz, nə də bir qoyun düşdü. Əlaçsız qalıb 3 gündən sonra taqiyyəsiz, ac və pərakəndə düşərək köçmək təbirini döyüdü. İndi bu hissədə biz nəyin müşahidə edirik? Tarixdən bizə məlum olan yandırılmış torpaq taktikası ə anlaşığını görürük. Bəzən buna bəzi mənbələr deyirlər aldan aldadılmış torpaq adı, amma yox, yandırılmış torpaq taktikası kimi yadda saxlayın, yandırılmış torpaq taktikası. Yəni sən öz torpağını, öz malını, mülkünü məhv edirsən, amma düşmənə, düşmənin əlinə keçməsinin qarşısını alırsan. Yandırılmış torpaq taktikasının mahiyyəti bundan ibarətdir ki, nə deməkdir yandırılmış torpaq taktikası? Həmişə şey, va cavab verəndə va bunu nəzərə tutun ki, yəni ə, həmin deməli özü kəndiv kəsəvi elivi obabı məhv edirsən, amma düşmənlənlər vermirsən. Amma indi fikir şey verim. Sərdar Zamanxan da deyəndə bu da özünü ifşa üsulu elədi. O müəllif, yəni o da özünü ifşaçılıqdan tənqid olundu. Özü, yəni özü özün haqqında dediyi yaxşı şeylərsində pis şeylərdir. Yəni bir dənə biz bir müsbət məqam burada görə bilmirik. Təbrizdən qaşdı. Bu tədərlə İran mülkünü yad tayfaların hücumundan salamat qaldı. Yolları dağıtma, kürpləri yıxma hökmlərinin o dərəcədə xoşuna gəldi ki, bundan sonra düşmən hücumundan qorunmaq üçün onların bərpasının məsləhət bilmədi. Belə işlərdə sarayınızın qoca iti, bax, qoca iti faydalı tədvir göstərməkdə aciz deyil, amma uluzların qarşısına almağa heç bir cərat tapa bilmir. Və məsələn, sə özün itlə müqayisə edilən obraz kimi idi, Sərdar Zamanxan. İndi görək Mirzə Müstəfə müzdə yəhyanə deyəcək. Bəllidir ki, qoşunun və orta dərəcəli qulluqçuların məvacibi qiblə aləminin fərmanınə əsasən mənim imzam ilə vilayətlərin mədaxilindən verilir. Çünki dövlət xəzinəsində nağd pul, necə ki, vəzir söyləmişdi, çatışmırdı. Ona görə də mən bu cəhətdən çox qəmgin idim. Hərçənd mən məvacib fərmanlarını imza edib vilayətlərə göndərmişəm ki, məvaciblərin kəsilməsi ilə ali və yüksək dövlətimiz xalqın nəzərində etibarsız görünməsin. Amma ondan qabaq hər bir vilayət hakimə gizli məktub göndərmişəm ki, mənim tərəfimdən ayrıca məktub yazılmamış. Haman fərmana əsasən məvacib verməsinlər. Haman tədvir səbəbi ilə dövlət xəzinəsinin mədaxili çox artmışdır qoşu nəhli və mənsəb sahibləri məvacibsiz qalmışlarsa da amma sülh və asayiş zamanı olmaq səbəbiylə və İranın ucuzluğuna görə məvacibə çox möhtac olmayıblar. Belə işlər xususunda mənim düzgün işləyən zehnim məharət göstərir, lakin uduzların təsirini radd etmək üçün doğrusu heç bir çarəyə ağlım çatmır. Deməli, müstəvfi, yəni Maliyyə Naziri Mirzayə hala kimin fikrini təsdiqlədi? Yəni kimin fikrinə toxundu? Vəzir Mirza Məhsunun fikrinə toxundu. E, deməli, bu hansı özünü ifşa üsulu ilə bu da təqdim, həmin obrazda təqdim olunur və necə? Deməli, bu dövlət qulluqçularının dəyəcə qoşunun orta dərəcəli qulusların məvacibini hansı ki deyirdi ki vilayət hakimləri verəcəklər vilayətin mədəhilindən amma buradan da sizinə xəbər göndərək ki mənim izazamamada ehtiyac verməsin. Bununla da fəxr edir ki mən dövlət məvacibini yəni xəzinəsini doldurmuşam. Və buna da arqument onu gətirir ki sülh və asayiş zamanı olduğuna görə yəni sülh asayiş məsələsi olmasaydı hə sülh asayişdə ona görə də bunlar pula ehtiyacı yoxdur. Məntiqlə düşünün, kimin pula ehtiyacı olmaz? Elə bir anlaş beynizə yerləşdirin. Elə hansı dövrdə olur olsun. İndi fikir verdisə vəzir, deməli, Maliyyə Naziri Mirsöfü Mirzə Yəhya da həmin özünü ifşa üçün təqdim olundu və özünə müsbət kimi təqdim etdiyi məsələlər də əslində mənfi, ağla sığışmayan, yəni xalqın xeyrinə olmayan addımlar idi. Keçək Molla başının söylədiyi fikirlərə. Növbət yetişdi mollalar başıya, o söylədi. Bu qüdrəti dövlətin davam etməsi üçün bu dua edənin böyük və uca olan səfəvviyyəyə, nəslinin səmimiyyət və sədaqəti tərifə sığmaz. Bu halda ki, qibləyə aləmin vucudu, ulduzların təsirindən qorxu altındadır. Mənim ürəyim tavadakı balıq kimi bir yaan olur. Qüsurlu ağlıma belə yetirir ki, o məlum menəccim başının özü bu işin çarəsini bizdən artıq bilir. O qibley aləmə xəyanət edibdir ki, ulduzların təsirini bildirib, əlbəttə bir pis fikrə görə dəfinin çarəsini göstərməyi. Necə ola bilər ki, zəhəri göstərən, zəhrin təsirini yox edən dərmanı göstərməkdən özünü kənara çəkə? Qibley aləm onun özünü çağırsın, hadisənin dəfi üçün onun özündən əlacs istəsin. Əgər bir bəhanə gətirsə, boynunu vurdursun. İndi fikir verin. Mollabaşı indi Axund Səməd özünü nə ilə müqayisə etdi? Tavadakı balıqla. Bax, Sərdar Zamanxan itlə müqayisə elədi. Mollabaşı Axund Səmədi tavadakı balıqla müqayisə elədi. İndi müəllif haşiyəyə çıxıb yeni informasiya verir. Mollabaşının müəllim başı ilə köynə dəvəti var idi. Bu əhvalat Mollabaşı üçün çox yaxşı vasitə göründü ki, onun və başqa müəllimlərin atalarının qorunu yandırsın. Ər halda, haman oğursuz xəbərə görə şahın minəczin başından zəhrləti getmişdi. Xacə hazır olduqda buyurdu: "Bu saat xidmətçi göndər, minəczin başını mənim huzuruma gətirsin." Bir saatdan sonra minəczin başı hazır oldu. Şah qəzəblənmiş aslan kimi diviz üstə söküb müraciət etdi. "Qədər suxda ulduzlarım bəlasından məni qorxudarsan və əlacım gizlərsən, cəllad Dərhal üz-yüzündən dəhşət yağan cəllar belində xəncər, əlində ip içəri girdi. Bitərə müəllimin başının ruhu uçub başladı yarpaq kimi titrəməyə. Şah cəllada buyurdu: "Apar bu itim bu saatda boynunu vur." Sərdər Zamanxan: "Həçan qarın zəhdə amma çox qərb yumuşaq adamdır. Bu hissəni saxlayım. Gəlin burada balaca hissədə gör nə qədər sual var. Şah özün kimlə müqayisə edir? Aslanla. E, Müəllim başı e, nə ilə müqayisə edir? Yarpaqla ə amma burada it am şah nədir münhəccim başı özü özün itlə müqayisə eləmir şah onu vulqarizm işlədərək it adlandırır apar bu iti bu saatda boynunu vur indi ə, burada növbəti bir dənə sual çıxır ortalığa münhəccim başının ölümünə yəni öldürülməsinə ə, xüsusi deməli təhrik edən kim oldu? Mollabaşı Axund səmə nə elədi? Şah Abbasın deməli təhrik elədi ki, bəs bu dərdi deyil, amma dərmanı niyə demir? Deməli burada başqa bir məqsədi məramı var. Hökmən bilir öz üzündən gincədir. Və burada daki məlum məsələdir ki, Molla ilə Axundla münəccimlərin fikirlər üzə düşmədiyinə görə burada başqa bir həm də bir, yəni həmişə aktual olan bir məsələ çıxır ortalığa. Yəni münəccimlərin öldürülməsi, yəni çünki yəni dinə imana sığmayan bir məsələ idi. Ona görə də daha doğrusu münəcciz məsələsi. Ona görə də molların, alimlərin fikri də, yəni üstə düşmürdü. Görək bu Səhədər Zamanxan nə deyəcək. Səhədər Zamanxan da hərcənd qlın zəhl idi, amma çox qərb yumuşaq adam idi. Münəcciz başın hanına rəhmi gəlib ayağa durub söylədi. Sənə qurban olum. Bu itim boynu vurulandan sonra hadisənin ortadan qaldırılması üçün kimləndən əla soruşacağıq? Mən fağır və yazıq bəndə xahiş edirəm ki, Mənim saqqalımın ağ tükləri hörmətinə onun önündən keçəsiniz. Hadisənin əlaci xususuna onla tədvir soruşasınız. Əgər istədiyimizə uyğun cavab verməsə, o vaxt müqəssirdir və ölümü vacibdir. Şah Mürəddin başa müraciət edib dedi ki, məlum bu saatda hadisənin ortadan qaldırılmasına əl aç göstər. Biçarə Mürəddin başı yaman halda idi. Hadisənin aradan qaldırılması üçün heç bir əl aç bilmirdi. Amma ölümün qorxusu ona aşka çıxara bilmirdi. Söylədi: "Qurban oğlum, ha, sənin əlacı mümkündür. Mənə bir saat mühlet verin. Gedim Zici Uluğbəyi nəzərdən keçirim, qayıdım, söyləyim." İndi burdakı obrazlar aləminə gəlin bir-bir fikr verin. Va Sədar Zamanxanın xarakteri öhdəsindən açılır. Qılıncəhli, qəlbi yumşaq adam idi. Sərdar Zamanxan əvvəla dedi ki, bu problemə deysin, sonra öldürək də çünki Sərdar Zamanxan da bilirdi ki, yəni bu məsələnin bu açmasa şah sonra bunlardan məzvu edəcək, siz açın. Əslində yəni deyir o, açsa başı çıxan budursa, qölür gülsün görək nədir, əlaca nədir. Yəni əslində iki məqsəddə güdə bilərdi burada Sərdar Zamanxan. Amma müəllif Sərdar Zamanxanı burada qəlbi yumşaq adam olmasına görə ə, yəni onun bu sözü deməsin belə əlaqəlidir. O qəlbi yumşaq adam idi ona görə daha sonra burada hansı sual verə bilər. Məsələn, Mirzə Sədrəddin niyə görə həmin sualın cavabını verilmədi? Çünki deyir, orada ə, ölüm, yəni ölüm qorxusu ilə bir hadisənin adına heç bir əlas bilmirdi, amma ölümün qorxuunu aşkara çıxara bilmirdi. Yəni qorxu gəlmiş adam bildiyini də çaşar. Və dedi ki, hara gedim baxım, Zici Uluğbəy necədən keçirəm, qayıdıb söyləyərəm. Yeri gəlmişəm burada Zici Uluğbəyin nə olduğu haqqında sizə məlumat verim. Bu Zərc Uluğbəy məşhur özbək alimi Uluğbəyin tərtib etdiyi astronomiya cədvəlidir. Yəni astronomiya ilə, yəni göy cisimləri haqqında burada cədvəl hazırlayıb ki, həmin o cədvəldən söhbət gedir ki, münəccimlər həmin o cədvəllərdən istifadə edir. Cədvəl kimin idi? Özbək alimi Uluğbəy. Şah icazə verdi, münəccim başı çıxmamış Xacı Mübərrək içəri girmək istədi. İçəri girib söylədim. Mövlana Cəmaləddin mübarək yüzünüzə izadə istəyir. Mövlana otağa daxil olub şaha lazım olan istəyi əmələ gətirdi. Şahın işarəsi ilə oturub söylədi. Qiblə aləm sağ olsun. Bu bəndəniz qocalıq səbəbindən şah sarayından kənar olub. Quşəniçin olmuşamsa da, lakin bu vəziyyət, yəni Novruzdan 15 gün keçmiş, mərrəxin. Əqrəb ilə yaxınlaşmasından qiblə-i aləmin zati mübarəkəninə böyük zərar ehtimalı olduğu üçün vacib bildim ki, qolloğunuza gəlim. Qabaq çalan hadisəni elan edim və aradan qaldırılmasına tədbir göstərim. Bu məqsədlə ki, bəlkə də bu keyfiyyət cavan münəzzimlərin iti gözlərindən gizli qalmış olar. Deməli, burada da xırdalıq çoxdur. Baxın, münəccim başı mübarək nə zaman gəldi, mürcəhin başı çıxmamış. Deməli, Mevlana cəmaətinin sözü deyəndə mürcəhin başı da ordaydı, bu 1. İkincisi, Mövrana cəmaəti niyə sarayda yox idi? Çünki qocalıq səbəbindən şah sarayından kənar olur. Səbəb qocalıq bəhanəsi ilə şah sarayına getməsidir. Və güşəniçin olub. Yəni dervişvari həyat keçirir. Bax diqqətli olun bu məqama. Novruzun 15-in keçmiş Mürəccəsədən dediyi fikri bunu da təsdiqləyir və eyni zamanda Mürəccəsədəndən fərqi odur ki, bu tədviri nə bilir. Bu, yəni Bu çi verir burada? Bu keyfiyyət cama münhəccimlərin iti gözlərindən gizli qalmış olaraq. Münhəccimlərin gözləri burada iti, o itlə əlaqəsi yoxdur. Yəni sürətli, daha belə dəqiq, dərinnə qədər, daha xırdalığına qədər ən xırdalığını görə bilən göz nəzərə düşür burada. Qalmış olaraq. Şah kifayət qədər xoşalıb. Buyurdu ki, Növlana, biz elə o xüsusda söhbət edirdik. Hadisə məlumdur. Tədbirinizi söyləyin. Yəni fikirlə ağsaqqal Məvlana'dır. İndi görək hadisə Məvlana tədbir kimi nə verəcək. Məvlana söylədi: "Bu nəs günlərdə, yəni Novruzdan 15 gün keçənədək, gərək qibdəi aləm şahlıqdan əl çəkə və taxtacı günahkar və ölümə layiq bir nəfərə təslim edə. Özüdə xalqın gözündən gizlənə belə olduqda, ulduzların təsiri haman günahkarın başında çatdırılacaq. Çünki O vaq İran padşahı odur. Elə ki hadisə baş verdi və taxta oturan o günahkâr fəlacətə yetişdi, o zaman qibれい alam gizləndiyi yerdən çıxıb yenə taxtı tacı malik olar. Tamam xoşbəxtlik, sələmətliklə şahlıq edər. Amma gərək xalqdan hər kəs bu tədviri bilməyə və zənn etməyə ki, qibれい alam taxtdan müvəqqətən çəkilir taxta taxta çıxmalı olan günahkarı özlərinin müstəqil padşah bilələ. Gərək hərəm xana xatunlarının da təlağı verilir. Kəbin kağızları cırılır. Sonra onlara təklif olunur onla ki, dəhri padşah deyil, adi cəmaaddan biri olan Abbas Məhəmməd oğluna ikinci dəfə kəbin kəsdirsin. Kaçılıqlığa və qənaayətə razı olarlarmı? Hansı birisi ki, razı olsa, ona ikinci dəfə Abbas Məhəmməd oğluna nigah oxuna və kabin kağızı yazılar. Hər kəs ki razı olmasa, həmin saat buraxıla. İndi görüm Mövvanə Cəmalədin nə qədər arqument verir xilas görən, yəni çıxış yolu nə qədər hansı punktlarla göstərir. 1. Hakimətə ölməyə layiq birini təslim etmək. 2. Həmin günahkər şah tağizlənə. 3. Həmin günahkər fəlakətə yetişəndən sonra şah taxta yerinə yəni nail ola. 4. Şah, ə, yəni hamı heçəsə şübhələnməyə ki, əsbu şah müvəqqəti gedib, əmin olmalı şah tam gedib. Altı şah xatunların talağını verə, talaq deməli kəvinin cırı oxunması, yəni boşanma kağızı. Səvin kəvin kağızları cırıla, diqqətli olun bunda e, Mövlana Cəmaləddin deyir, hökmən cırılmalıdır. Bax diqqətli olun məqama. E, padşah təzələndən həmin o xanımlara təklif olundakı ki, padşah kimi yox. Adi cəmaaddan biri olan şah Ab Abbas Məhəmməd oğluna şah yox. Abbas Məhəmməd oğlu ona ikinci dəfə kəbin kəsdirəm, amma kasbığa qənaətə razı olanlar, razı olmursa məcburiyyət yox. E, və hər kəsin razı olsa həmin saat, razı olmasa isə həmin saat buraxılar. Razı olanlardan kəbini kəsilə. Münəccim başı qorxudan qurtardı. Şahan özündən tamamilə qorxu əsəri çəkildi. Ağarmış rəngi özünə gəldi məciz zəhlindən. Məmlananın ağlına və kamanına afərin sədası güyə qalxdı. Şah gülər üzünü mollabaşa tutub sual etdi. Şəriətin hökmlərinə uyğun, hədsiz dərəcədə günahkar və öldürülməsi vacib olan bir nəfər nəzərdə vardır mı ki, səltənəti və taxta tacı ona həvalə edək? Mollabaşa cavab verdi. Pərvärdi cara. Aləm qibleyi aləmə uzun ömür çəramət etsin. Bu Qəzvin şəhərində bir nəfər yaramaz meydana çıxıbdır ki, bütün yer üzündə ondan çox günahkar və ölümə layiq nəfər tapılmaz. Adına Yusuf Sərras deyərlər. Məlum deildir ki, harada tərbiyə tapıbdır. Ancaq indi Qəzvin şəhərində yaşadığı üçün işi peşəsi məlum olmayan, iki oğru quldurdan özünə mürid cəm edib, həmişə möhtəram ruhanilərin və parlaq şəriət xadimlərinin zərrərinə və pisliyinə danışmaqda. Deməli, Şah hakimətə gəlmək, Mövlana gəlinmək olanın sözündən sonra birinci tapşırığı, hakimətə kimi gətirməklə bağlı düşündü. Birinci addımı bu oldu. Yəni digər addımlar yox, hələ kimi gətirəcək onun haqqında müzakirə aparırdı. Və çıxış həmin adamı da, başqa heçisini yox, Məzmolla Başağın Çəməddən soruşdu. Mövlana Başağın Çəməddən dediyi Yusuf Sərrasta Qəzmə şəhərindədir. Onun indi Molla Başağın Çəməddə onun səfərlərini sayır. Harda tərbiyə tapdığını bilmirlər. O özünə görə oğru qullududan özən mürə təyin eləyib və Şəriət xadimlərinin, möhtəram ruhanilərin zərərnəpisinə danışmaqla məşğul olduğu haqqında deməli fikrini müşahidə edirik. Bu məalun həmişə öz başına toplananlara açıq söyləyir ki, guya möhtəram ruhanilər avamları aldadırlar. Məsələn, onun əqidəsincə guya din hakimləri yerinə dini hökmləri yerinə yetirmək lazım deyil. Xums və imanmalı vermək doğru deildir. Ali və yüksək dövlətə zidd mübahisələr də edir. Deyir ki, guya kənd xudalarının tutmuş padşahadək bütün mənsaf sahibləri zülmkar və quldurdular. Ölkəyə və millətə bunların heç bir mənfəəti yoxdur. Həmişə öz nəfslərinin həvəsi ilə biçara xalqı cərimə edib sıxışdırır və təqib edirlər. Öz rəftarlarında heç bir qanun və qaydaya sasalan değildilər. Bu cür rəftər ancaq zülm və yolkəsənlərin əməlidir. Bəndəniz bilə məsləhət görür ki, qibray aləm səltənəti və taxtacı bu məlumata təslim etsin ki, ulduzların təsirinlə öz zəzasına yetişib cəhənnəmə vasil olsun. Məddi səhlə bu rəyi təsdiq edib uca səslə dedilər: "Yusif Sərrac pədər suxda ölüm və göyün bəlasına layiqdir." Hoşa xoşhal olub buyurdu: "Onun hələkən razıyam." Sabah bu tədbir tam-tamam icra olunacaqdır. İndi fikir verin. Bax burdakı bu cümlə var, hansı ki, deyir ki, Yusuf Sərrac pədər suxda ölüm və göyün bəlasar layiqdir. Məsələn, testlərdə bu tipli sualı sizə salsalar, yəni bu sualın qarşısında çaşmayın. Bu sualı kim deyib, yada saxlayın. Məclis əhlinin hamısı bir yerdə deyib. Bunu hər hansı konkret bir obraz deməyib. Yəni bu sualda xüsusi və Yusuf Sərracın mənfi xüsusiyyətlərini kim sadalayır? Axund Səməd Yəni daha Axun Sevədin dili ilə məni çox suətlərdə, yəni diqqətli olun. Məşah Abbas da razı olundu. 1-ci Mövlana Cəvanın verdiyi çıxış yolu ilə 1-ci həmin hakimiyyətə gətirəcək adam məsələsi idi ki, şah da həmin məsələ adamı təyin elədi. İl şoları onu təyin elədi. Tapdılaşdı Yusuf Sərrastdır. Sonra daha sonra görə şah Hans adamlatacaq. Şah məclistəki şəxsləri azad etdi, məclis dağıldı. İndi biz Yusuf Sərrastın kim olduğunu tanımalıyıq. E, bu şəxs Qəzvin kəndlərindən Kərbəlayi Səlim adlı bir kəndinin oğlu idi. Kərbəlayi Səlim mömin və bir, dindar bir adam olduğu üçün istədi ki, oğlu mollah olub ruhaniyyət təbəqəsinə daxil olsun. Ona görə də onu uşaq ikən gətirib Qəzvin şəhərində məktəbə qoydu. 1 il sonra Yusuf Serrac həddi-büluğğa yetişib, gənçlik yaşlarına çatandan sonra təhsil almaq üçün İsfahanə getdi. Ruhanilərin bir çox işlərdə qəlbliyini müşahidə etdiyinlə, yəni saxtalığını. O bu sinifə nifət bəsləyib, istəmədi ki, özünü onların zümrəsinə daxil etsin. Kərbəladan qayıdıb Həmidanə gəldi. Orada usta Xəllinin yanında 40 yaşında ikən sərraclıq sənətini 1 il müddətində öyrənib Qəzvinə qayıtdı. Bu şəhər paytaxt olduğu üçün Onun sənətinə burada daha yaxşı qiymət verilirdi. Qəzmənə gəldikdən sonra evləndi, dükan açdı. Öz qazancı ilə özünü və ailəsini saxlamağa məşğul oldu. O, safürəhli və xeyirxah adam olduğundan, həmişə ruhanələrin və mənsəb sahiblərinin pis hərəkətləri onun xətrinə toxunur, ə, onları tənqid və töhmət etməkdən dilini saxlamağa qadir ola bilmirdi. Hərçənd bu növ fəlakətlik ona sadiq və xeyirxah dostlar topladı. Lakin nəhayət bədbəxliyə bəis oldu. Nə gəlin bu isəni təhlil eləyək. Cərbəlayı Səlimin oğlu da atası, deməli Yusif Səranın atası Cərbəlayı Səlimdir və Qəzvinin kəndlərindən kəndlərində yaşayırmış. Yəni şəhər, paytaxt şəhərinin, şəhərin kəndlində yaşayırmış ə atası Kərbəlayə sə mümin və dindardır. Atası Narsu idi ki, oğlu ruhani sinin təbəqəsinə daxil olsun. Lakin Yusuf Sərrəd bir neçə alsa da, İsfahanəyə gedib təhsil alma, alsa da, ruhanilərin saxtakarlığını görür, bundan imtina eləyir. Daha sonra Kərbəladan qayıdır Həmədana, ə, kimin yanında işləyir? Usta Xəlilin yanında. Nəyi öyrənir? Sərrasılıq sə. Neçə yaşında? 40 yaşında. Sərrasılıq nədir? At üçün yəhər, yüyən tapqır, nə bilim, ata Əm... lazım olan bir çox məsələlər, məsələn, atın quşqunudur və ya digər məsələləri, yəhərin üzərinə dair tikmələrdir, bəzəklərdir və s. ayrı məşhur olan sənət sahəsidir. Yəni bu sən neçə yaşında, qıl yaşında bu insan bu yaşa qədər o dini təsirlədir. Buna nail olur, daha sonra ikinci yol, başqa yol seçir. Sərraclıq sənəti. Yəni ilahi ruhaniyyət təbəqəsində fəaliyyət göstərməyi seçmir ə qəzinə və bunun xarakter üçün müəllif deyir ki, o çox safürəkli və xeyirxahl adam idi. Və ətrafına da topladığı insanlar da, yığışan insanlar da safürəkli və xeyirxal insanlardı. Onun ürəyinə nə toxunurdu? Ruhaniyyəli və mənsəb sahiblərinin pis hərəkətləri. Və indi bunu bu ev söz əsasında demək olar ki, əsərin ikinci sujet xətti formalaşır. İkinci sujet xətti hansıdır? Deməli, ə, Şah Abbas xətti və Yusuf Sərras xətti. İndi Yusuf Sərras xətti haqqında biz artıq burada danışmağa başlayacağıq növbə, yəni növbəti mərhələlərdə. Sabahsu gün şahın buyruğu ilə gün ortayə 2 saat qalmış. Deməli şah 1-ci Yusuf Sərracı təyin eləmişdi. İndi görək şahın 2-ci addımı nədir? Gün ortayə 2 saat qalmış. Tamam əyan əşraf və dövlət adamları, ruhanilər, cümlə mənsəb sahibləri, kəndxodadan tutmuş vəzirlərə kimi şahın sarayında hazır oldu. Bu halda şah başında taç, əlində cəvahir nişan toqquz, qolunda cəvahir bazu bətlər, belində kəmər və qiymətli daşlarla bəzənmiş qılınc zahir oldu. E, yəni bu hissə bir növ onun portretini çizilir ki, yəni e, hansı paltarla gəlmişdi, nə cür idi. Yəni o da canlandırır bizim gözümüz qarşısında. Üzünü sarayda hazır olanlara tutub xəbə, xitab elədi. Cəmaət, indi 7-ci ildir ki, mən müqəddəs Allahın köməyi ilə sizə padşaham. İmkanım qədər sizin hər birinizə nəvaziş və mərhəmət göstərmişəm. Sizdən də çox razı və xoşnudam. Çünki Səfəviyyə ocağına olan istəyiniz səbəbiylə həmişə mənə məhəbbət və sədaqət göstəribsiniz. Ə e, şahın danışığını burada qoyaq, gəlin bu hissəni bir-bara da təhlil edək, sonra şahın danışan davam edərik. Deməli, e, bu hissədə məlum olur ki, e, 7 il idi ki, e, səhəbiyə rəhbərlik edir. E, deməli, amma əsərin sonrakı hissəsində biz burada ziddiyyətli məqam görəcəyik. Zəhmət olmasa hər kəs bunu xüsusilə diqqətə saxlasın ki, Şah Abbas neçə ildir hakimiyyətdə olub. İndi videonun sonunda siz o ziddiyyətli məqamı görəcəksiniz. Cəmad indi deməli şah ə, deməli göstərəcəklər. Ə, i̇ndi sizə açıq deməli lazımdır, bilmədin birパラ səbəblərə görə mən səltənətdən əl çəkib taxta tacı bu rütbəyə məndən layiq, layiq və münasib olan bir kəsə həvalə etməyə məcburam. Haman şəxsi molla başı 1, Sərdar Zamanxan 2, vəzir 3, müstəvfi 4, mövdana cəmadin 5, mürəccim başı 6. Baq, 6 nəfər göstərəcək sizə. Və bu diqqətlə yadda saxlayın. Şah öz adamlarını bilsədə ki, məsələn, məzənin. Amma xalqa açıb demədi məsələn məzənin. Çünki deyir ki, sizə bir para səhabələrə görə açıb deyə bilmir xalqa, demir cəmaata. Çünki axı ah, Mevlana cəmaata nə demişdi ki, cəmaat bilmək ki, sən müvəqqəti gedirsən ə gərək hamınız gedib təntənə və cəlal ilə onu gətirib bu taxtın üstünə oturdasınız və özünüzə şah beləsiniz. Va yo kimsənin halına ki, mənim fərmayişimdə səhlənkarlıq edib, o şəxsin hütayətində qüsur göstərəm. Məsələn, burada da bir ziddiyyətli məqam çıxır. Əvvəla sən bir dəfəlik getmisən uşaqlıqdan, sən şahdan getmiş adam. Va eləsən, sən nə edəsən ki, sən getmisən də şahlıqdan. Mən burada bir balaca Yəni sən əgər nətər bir dəfəninə gedəsən ki, tutaq ki mən səhlənkarlıq etdim, sən neyinsən? Şah deyəsən axı o vaxt. İndi maraqlı bir məqamdır. Şah bu sözləri tamam edib tacı başından götürdü. Taxtın üstünə qoydu, tamam qiymətli paltarlarını soyunub, qılıns və kəmərini açır, bir köynəp paltar əyninə geyidi və xalqa üz tutub dedi: "İndi mən adi cəmaатdan olan bir fəqir kişiyəm. Abbas Məhəmməd oğlu. Daha məni axtarmayın ki, görə bilməzsiniz. Xuda hafiz." yip taxtdan düşdü. Həramxaniya getdi. Məddisəklərin hamısı heyran qaldılar. Bilmədilər ki, bu əfəlatı nəyə istinad etsinlər. Həramxanada həremlərin hamısı şahın əmri ilə bir otağa yığılmışdı. Şah üçünü həremlərə tutub xitab elədi. Mənim əziz arvadlarım, indi böyük təəssüflə məcburam ki, sizə bir yaman xəbər edə, elan edə. Sizə məlum olsun ki, indi mən dəxi İran padşahı deyiləm. Dəxi mənim imarətim və dövlətim yoxdur ki, sizi zəniyyət və bəzəkdə gözəl otaqlarda saxlayam. Mən adi cəmaатdan bir fəqir və yoxsul şəxsəm. Ona görə məcburam ki, sizin təlağınızı verib, hamınızı azad edim ki, hər kəsə meydanınız olsa ona gedəsiniz. Sonra üzün mollalar əsas tutub buyurdu, bunların boşanmaq siqəllərini oxu. İndi bu hissəni saxlayım, bir dənə də izah verək. Deməli, birinci Şah Abbas hansı mövləndən hansı tapşırığını elədi? Bələyə layiq olacaq şəxsi tapdılar. İkinci nə elədi? Şah xalq qarşısına çıxış elədi, bildirdi ki, "Qardaş, mən də artıq sizin şahınız deyiləm." Üçüncü nə elədi? Gəldi artıq xanımlarının yanına, xanımlarına dedi və xanımlarına arqument kimi nə gətirdi? Dedi ki, nədir? Mən, yəni dövlətimin zinət yoxdur, yəni imkanım yoxdur, dövlətim yoxdur deyincə sizi saxlamaq. Ona görə Mən bəs sizdən bu, yəni talağın oxutmaq məsuliyyətindəyəm. E, və talağı kim oxudu? Mollalar Rəsul oxudu. Bax, diqqətli olun. Axund Səməd yox. Yəni atam o Kəbin talaq məsələlərinin mollalarla eləyirdi. Mollabaşı Axund Səməd eləmədi bunu. Molla Rəsul elədi. Diqqətli olun talaq oxunma məsələsində. Talaq tamam olduqda şahın buyruğu ilə onların kəvin kağızlarını Xacı mübarət cırdı. Bax, bayaqları cəmal demişdi, ha, cırılsın kəvin kağızı. Xazim ibarət cirib onu. Şah ikinci dəfə sarayın gözəl qadınlarına üstü tutup dedi: "Əgər sizdən hər biriniz fəqrliyə və qənaətə razı olub məni, yəni Abbas Məhəmməd oğlunu, ərliyə qəbul edirsə, təzədən ona nikah oxuduraram." Hərəmlərin hamısı tədərdən razı oldular ki, şah arvad olsun. Amma onların hamısından 2 nəfər gözəl dilbərki razılıqları olmadan şahın hərəmxanasına düşmüşdü. Çox utancaqlıqla və ahəste səslə söylədilər: Biz şaha arvad olmuşdu. Öz bəxtimizdən və dərəcəmizdən çox xoşbəxtik. İndi ki bu bəxtəvərlikdən məhrum olduq, Abbas Məhəmməd oğluna ərə getməyə qəbul etmirik. Həmen saat bu 2 nəfər azad edildi. Başqa həremlərin nikahı Tədən Abbas Məhəmməd oğluna oxundu. Xacə Mübarək Əmir olundu ki, haman saat hamısını Qəzvinin 6-cı küçəsinin başında müəyyən olunan bir evə piyada aparsın. Sonra Abbas Məhəmməd oğlu həremxandan çıxıb uzaqlaşdı, gözə görünməz oldu. Deməli, Şə Abbas axırda kimlə görüşdü? Öz arvadları ilə danışdı və yoxa çıxdı. Harda, deməli, arvadların hara göndərdi? Qəzvinin 6-cı küçəsindəki müəyyən olmuş evə və piyada aparacaq. Kim aparacaqdı? Bunu Xacə Mübarək. Bax, kimsə Fərrəşlə, kiminsə yox, özü Xacə Mübarək özü aparırdı. Biz də Xacə Mübarəkdə arvadların başında duran şəxsdir. Həm də elbuyruq işlərininə, şahın tapşırılan yerinə yetirən şəxs idi. Və deməli, iki arvadların hamısı yenidən kəbin kəsildi? Yox, iki arvad kəbin kəsilmədi. Səbəb çünki onlar təsadüfən deyə, yəni bunlar özləri razılığı olmadan düşmüşdülər Həronxanıya. Şah Abbas Niyarvadlarla imtina elədi. Çünki arqumentinə gətdi, deyir ki, bəs mənim imkanım çatmırsa saxlamağa. Ona görə boş boşama kağızın, yəni təlav oxutdururam. Daha sonra indi yenidən Yusuf Sərac surəti haqqındakı surətə qayıdırıq. Yusuf Səracın dükanı Şah Məcsidi meydanının şərq tərəfində yerləşirdi. Gün ortadan 2 saat keçmişdi. Yusif Səraz vacib olan günorta namazını qıldıqdan sonra oturub əlində bir cilovu tikə tamam edirdi. Baqıqları demişdi məsərazlığın xüsusiyyəti. Cilov da atın ağzına keçirildi. Tamam edirdi. Çünki müştəri cilovun o gün hazır olmasını tapşırmışdı. Bu alda meydanın qərb tərəfindən bulud kimi toz qalxdı. Təşkəbəyə baxın. Mollabaşı, Səhədər Zamanxan, vəzir, müstəvfi, Mövlana Cəmaləddin, münhəccimbaşı Ə mühtərm ruhaniyyələr, əzəmətli şeydlər, əyan əşrəb, mənseb sahibləri bir dəstə piyarda, bir dəstনাতlı cah cəlal və aram ilə gəlirdi. İndi bir baxış verim. Yenidən həmin Yusuf Sərrac surətinə müşahede və burada Yusuf Sərracın deməli Şah Abbasın arvadları ilə danışandan sonra ə, Yusuf yenə Yusuf Sərrac surətinə gəlir. Artı Yusif Sərrac e, qabadılar əsərində və görürük ki, Yusif Sərracın məkan harada? Yusif Sərracın e, öz dükanında baş verir məşan və orada Yusif Sərracın müşahidə olunan hadisələr e, təqdim olunur bizə. Yusif Sərracın dükanına çatdıqda hamısı dayandı. Molla başı və Sərdar irəli durub Yusif Sərracə baş əyərək salam verdilər. Yusif Sərrac ayağa durub təzim elədi. Amma Olloqsa təəccübləndi. Sonra Molla başı danışmağa başlayıb dedi: Gəzanın təqdirindən usta Yusuf, bu gün sən bizim padşahımızsan. İranın səltənət taxtında bu saatda Şah Abbasın yeri boşdur. Bizləri sərəfraz, xoşbəxt eləyin. Şah sarayına buyurun ki, şahın taxta çıxması vaqe olsun. Yusuf Sərrac çox heyrätə düşdü. Heç bilmədi ki, bu nə əhvalatdır. Onun qabağında tam dövlət qulluqçuları durmuşdular. Bu sözləri ona İranda Mətn bir şəxs hesab olunan molla başı deyildi. Amma hadisə o dərəcə qərbi idi ki, gözü ilə gördüyü bu əhvalatın olmağına Yusuf Sərad heç etibar edə bilmirdi. Axırda dedi. Deməli bu hissədə biz gördük ki, sözə Yusuf Səradca hadisənin əsl mahiyyətini açan kim oldu? Molla başı Axund Səməd. Amma iki nəfər irəli durmuşdu. Sərdar Zamanxanla molla başı və molla başı dedi ki, hakimdə gələcək vaqe olacaq şəxs sensən. Ə, mənim ağam, deməli, Sərrac heç də mənim molla başı, mən cənabınızı İranda mətn adamlardan hesab edirəm. Bilmirəm ki, aya dəli olubsunuz ya triyəy atıb sınıb bu sözləri mənim üzümə deyirsiniz. Deməli, Yusuf Sərrac məsəliyə inana bilmərdi və normal aldı ki, qəfildən deyəsən ki, gəlirsiz bir Sərraca, at yəhəri düzəldən deyəsən ki, sən bizim bəs şahımızsan bu gündən belə. Yusuf Sərrəs bax bunu qəbul edə bilmirdi. İndi görək Yusuf Sərrəs inanacaq yoxsa inanmayacaq. Mən bir fəqir Sərrəs babayam. Mən hara taxtı taç ara? Valla mən anlaya bilmirəm ki, sizin bu hərəkətiniz nəyə istinat verim. Mat və heyran qalmışam. Acizənə təvəqqü edirəm ki, mənə sataşmayasınız. Səadər Zamanxan başladı. İndi molla başın sözün artıq müdafiə eləyəcək. Usta Yusuf, bu gün tamam İran torpağında sənin şahlığın qəbul edilmişdir. Molla başının sözünə əsasən şah sarayına buyurun ki, şahın taxta çıxmağı vacib olsun. Yusuf Sərrə, Sərracı atam endirdilər. Əvvəlki qərar üzə dəstə şah sarayına yola düşdü. Xidmətçilərin küçələrdə çəkilin, çəkilin səsi əlşə dayandı. Tamam, Qəzvin əhalisi kiçikli arvadlı, kiçikli böyülü pəncərələrə və damlar üstünə çıxıb tamaşaya məşğul oldular. Əfəlatdan xəbərdar olmadıqları üçün hamısı heyranlıqda qaldı. Şah sarayının qapısında xidmətçilər Yusuf Sərracı atdan düşürdülər. Mollabaşı və Sərdar Zamanxan qolundan yapışıb təəzimlə onu imarətin otağına daxil etdilər və səltənət taxtının üstündə oturtdular. Hamı şahın sarayından çıxdı. Deməli, Yusuf Sərracı, deməli atdan kim düşürdü? Xüsusi fərrləşlər yox, Xacə mübarək yox, məhz Mollabaşı Sərdar Zamanxan. E, Yusuf Sərracı kimin sözünə daha çox inandı? E, yəni əmin oldu e, artıq Sərdar Zamanxanda. Molla başın sözünü tə, təsdiqləyəndən sonra Yusuf Sarıaz artıq məsələyə inandı və bunlarla razılığa gəldi şah sarayına. Və onu oradan da kim atdan kim düşür hakim, yəni şahlıq mərtəbəsində kim qaldırdı, deməli Molla başını Sərdar Zamanxan apardılar. Ancaq Yusuf şah taxtın üstündə oturmuş, qabağında Xacə Mübarəş, başqa bir neçə Xacə ilə xidmətçi başı Əzim bəy və bir neçə xidmətçi oturmuşdular. Vaiz, va isə fərağlar dayanmışdılar. Yəni burada bir dənə yeni obrat çıxdı, xidmətçi başı Əzim bəy. Üsül Şah Xacı mübarək yanına çağırıb dedi: "Sən Allah, mənə söylə görüm ki, bu qəziyyəyə səbəb nədir? Çünki sən həmişə Şah Abbasın içəri otağında olduğundan mümkün deyil ki, bu qəziyyə sənə məlum olmasın." Deməli, Yusuf Səras nəyə görə bildi ki, hər şeyi Xacı mübarək biləcək? Çünki Xacı mübarək Şahın içəri otağında həmişə olurmuş. Yəni eşidirmiş və ya birisi hərəmxanə də şah sarayına yaxın olur, həmin o şahın durduğu yerə və eşidirmiş. Xacı məvari həqiqətən çox saf və sadiq adam idi. Bax, birinci sadiq Xacı məhəddən danışmış, gördünüz, hər məsələdə Xacı məvariyə xəbəri var. Bu sübut edir və sadiqlik məsələsi. Qəziyən əvvəldən axırına da Yusuf Şah nağir etdi. İndi burada da bir dənə məsələ çıxır ortalığa. Mən razıyam bunu sadiqliyə, bəlkə hakimətə sadiqlikdir. Amma bu necə sadiqlikdir ki? Axı Şah Abbas məsələsiz qızdı qalmalı idi. Bəs niyə açır danışacaq bu e, Yusuf Şaha? Yusuf Şaha ağladı. Ulduzların onun heç bir qorxusu yox idi. Əlaqsız qalıb səltənət işlərinin icrasına başladı. E, Yusuf Şaha da axı bu nağilə kimi hər şey olduğu kimi. Əvvəlan Fərzaşbaşı Əsəd bəyi, Fərzaşbaşı Əsəd bəyi huzuruna gətirdi, buyurdu. Bu saat 12 Fəraş özündə götürərsən, gedərsən. Molla Vaşağı Xundsa Mədi 1. Sərdar Zamanxan 2. Vəzir Mirzə Məhsun 3. Müstəfə Mirzə Yəhya 4. Minəcinbaşı Sərdar 5. Mövlana 6. Yəni həmin o, hansı ki, 6 nəfər ki, Şah Abbasın təqdi təhsil edə, Yusif Sərid hakiminə gətirəcəkdi. Həmin 6 nəfəri aparıb həbs elətdi. Kimə dedi? Fəraşbaşı Əsəd bəyə. Tək getdi yox, 12 nəfər Fəraşla getdi. Aha. və hara əftəkdəki olan zindana salarsan sonra qayıdıb gələrsən buyruğunu necəsini mənə söyləyərsən. İndi Şah Abbasın fəaliyyətini gördük. Biz ardıcılığını görək Yusuf Sərracın hakimə gördüyü fəaliyyət adı. Birinci nəyidir? Birinci məsələni məhzini Yusuf Xacı müvaritdən öyrəndi. İkinci tapşırığı fərləşbaşı Əsəd bəyə tapşırıq verdi ki, 12 fərləşənə get, bunları tut. Görək indi növbəti işi nə olacaq Yusuf Sərracın? Əsəd bəy baş əyib getdi. Yusuf Şaha sarayla tanış etməyə başladılar. Zinət otağının qapısını açdılar, şaha göstərdilər. Yusuf Şahın 3 qızı var idi. Yenidən başqa sujet xəttə gəldi, haşiyəyə çıxdı. Böyüyə daha dolsun sujetə daxil deyir. Bu isə artıq deməli yəni haşiyəciliyi yox, müəllifin haşiyə çıxaraq verdiyi informasiyadır. Yusuf Şahın üç qızı vardı. Böyüyü 14 yaşında, ortancılı 12 yaşında, kiçiyi 8 yaşında. İkisi də oğlu var idi. Deməli 5 uşaq var imiş ə 6 yaşında və 4 yaşında. Qızların hər birinə bir gü, cü, bir cüt sırğa, bir üzük, bir boyunbağı, bir dəst paltar, bir riza şal, arvadın üçün isə bir dəstə də paltar, bir riza şal ayırdı və Xacı mübarət təsdiq edib buyurdu. Bunları apararsan, Qəzvinin 2-ci küçəsində mənim qədim evimdə arvadıma yetirərsən. Deyirsən ki, mən tərəfdən narahat olmasın, sabah oğlanlarımı huzurma göndərsən. Huzura göndərsən. İndi gəlin burada bir xırdalıq var, çox belə gözdən qaçan məsələdir. Şah Abbas neçə gül göndərdi? Əgər qızların hərəsinə bir gül göndəribsə, e, deməli 3 dənə gül göndərib. Bir cüt sırığa, e, deməli indi fikir verin, deməli 3 cüt sırığa göndərir, çünki 3 qızı var. Gəlirik e, bir üzük. Baxırsan ki, yenə 3 dənə üzük. Bir boynbağı, yenə 3 dənə boyun, çünki 3 qızı var. Amma dəstə paltarda diqqətli olun. 3 yox, 4 dəstə paltar. Çünki bir dəstəsini də arvadı üçün göndərmişdi. 4 dəstə paltar. Ə e, riza şal. 4 dəstə riza şal. Çünki 3 qızı var idi, bir dənə də həyat arvadı. Yəni o, o belə 4. Deməli 4 dəstə paltar, 4 dəstə riza şal, 3 dəstə gül, 3 də 3 cüt sırğa, 3 dənə üzük, 3 dənə boyunbağı. Göndərdi Təbrizin, Qəzvinin hansı kösəsinə? 2-ci küçəsinə. Şah Abbas hansı arvadlara gəlmişdi? 6-cı küçəsinə. Bax diqqətli olun. Oğlanlarına nə göndərdi? Göndərmədi. Dedi: "Oğlanlarımı huzura göndərərsən." Yəni Yusuf Sərrac bütün bu işləri görəndən sonra indi növbəti addımı Yusuf Sərracın. Artıq vəzifə ilə bağlı, hakimiyyətlə bağlı işlərlə məşğul olmağa başladı. Sabahsa gün Yusuf şah salam otağına təklif gətirib. Dostları Mollə Ramazanı, Qurbanbəyi, Birzə Xəlilili Mirzə Zəkinin 4 nəfəri çağırtdırır. Şahın onlara hər barədə möhkəm inamı var idi. Molla başlıq mənsəbini onlar Ramazana, deməli Axund Səmədin vəzifədə gəldi onlar Ramazana. Sərdarlığı Sərdar Zamanın vəzifəsini verdi Qurbanbəyə. Vəzirliyi xanlıq ləqəbi ilə Mirzə Cəlilə, Mirzə Məhsunun vəzifəsini gəldim Mirzə Cəlilə. Müstəfiliyi Mirzə Zəkiyə, Mirzə Yəhyadan Mirzə Cəşəyə təhsilirdi. Yəni onlar vəzifələr dəyişənlərdi. Müdirbaşlıq mənsəbini isə bilməyə ləqv etdi ki, dövlətə və millətə zərərdən başqa bir faydası yox idi. Buyurdu: "Tamam vilayət hakimlərinə elannama və təəkkidli hökm göndərilsin ki, bu gündən sonra şəraflətli şəriətini icazəsi olmadı. Bir müsəlman bir şey almaq məqsədi ilə sıxışdırmağa heç bir cürət etməsin." və bacarmasınlar ki, məs öz kəfləri ilə də bir kəsi cərimə edələr, ya qətlə yetirərlər, ya burun qulağını kəsələr, gözünü çıxardarlar. Hökümdən əlavə hər bir vilayətə inanılmış baxıcılar təyin etdi ki, gedib vilayətlərin əhvalatından, xalqın ehtiyacından xəbərdar olub gəlib danışsınlar. Əvvəllər burada çox xırdalıq var, diqqətli olun burada. Məsələn, burada Axund Səmədlə Yusuf Sərracı birləşdirən cəhət münəccim başları münəccimlikdən nifrət eləmələri Hər kəsi, məsələn, Mərcəmbaşın münəccim münəccimlikdən xoşu gəlsəydi Yusif Sərracın, Mərcəmbaşın vəzifəsini ləğv edə bilməzdi. Fikir verin, Axund Səmədinlə münəccimlərdən zəhlətskiyə də amma Şahbazın münəccimlikdən xoşu gəldi, hətta münəccimlərin sözü ilə o boyda şahlıqdan intin edib. Bax, diqqətli olun, oxşar arqumentdir burada, gözdən qaçan məsələdir. Daha sonra fikir verin ki, ölkədəki vəziyyət nə idi? Ki, deməli, ə, şi, vilayət hakimləri də, vilayət hakimləri İnsanları cərmə edirmişlər öz başına, qətlə yetirmişdələr, burun kəsirlərmişdələr, qulağın kəsirlərmişdələr, göcün çıxardırmışdılar. Bir də gözlə canlandırın vilayət hakimi öz başınalığının. Və bunun qarşılanması üçün onlara deyir, bunu eləməsinlər. Eyni zamanda bir baxıcılar da göndərir ki, gəlsin onlara, xəbərdar olub şaha gəlib məlumat versinlər vaxtında. Daha sonra Yusuf Şah bu baxızlar huzurə istəyib dedi. Qilayətlərin hakimlərinə mənim tərəfindən elan edərsiniz ki, Allahdan qorxsunlar, nağırış tutmasınlar, xalqı təlayüb dağıtmasınlar, rüşvət almasınlar. Yəqin bilinsinlər ki, bu növ hərəkətlər axırda onların özlərinin bədbəxtliyinə və ölümünə səbəb olar. Bu sözləri xatırladıqdan sonra şah bağlıcıları buraxdı. Sonra buyurdu ki, vergi məbləği demə orta miqdara də azaldılsın. Əmr etdi ki, hər yerdə yollar təmir olunsun. Lazım məqamlarda və mənzillərdə körpülər, karvansaralar tikilsin. Hər vilayətdə xəstəxanalar qayırlılsın. Mədrəsələr açılsın, susuz yerlərə su çıxarılsın, dullara, yetimlərə, şillərə, kollara yardım və himayət göstərilsin. Vilayətlərdə hər kəsi istəyən öz başına özünün ruhani sinfinə daxil etməsin. Bu xüsusda mulla başından icazə istəsinlər. Ruhani sinfi hər yerdə xalqın ehtiyacına kifayət edəcək miqdardan artıq olmasın bütün ruhani lərə dolanacaqlarına kifayət edəcək qədər xəzinədən maaş təyin etdi ki, səltənədə möhtac olsunlar. Mənsəb sahiblərini şahın xidmətində zülm əhlinə çevirməsinlər. İndi görün hansı, məsələn, bəhazlara nə dedi? Dedi ki, həmin o vilayət hakimləri Allahdan qorusun əvvəla şühdandan. Nağış tutmasın. Xalqı talamasınlar, rüşvət almasınlar. Yəni gördüyünüz ki, şah hödə onların ölümünə səbəb olacaq. Daha sonra çağırdım. Bağçara buraxı vergi indi vergi ilə bağlı məsələ. Vergini azaldır. Sərlər zamanan dağıtdığı yolları təmir elətdirir. Körpülər salır, kəlvansalar atırır, hər vilayət xəstəxanaları düzəldir, mədrəsə açır, yəni təhsil müəssisəsi. Su yerə su səkir, yəni bir növ avatlıq quruculuq işləri qurur. Məsələn, su yerə su səkməsinə diqqət. Onun İlyas əfəndiyin Xurşudvanın Atavan əsərinə Atavan da su səkmək məsələsini, o da su səktirir. Bax diqqət olun bu məsələlərə. Ə sonra ruhaniyyələrlə bağlı qərar qəbul edir ki, kim özü istəyir özün ruhani sinin daxil etməsin. Bunun üçün mo molla başdan icazə alsın. Hansı ki, bu onlar Ramazan gətirmişdi, ondan icazə almamış iş görülməsin. Yəni və bir yerdə, yəni bu kəndin kəsəyin nə qədər ruhaniyyə ehtiyacı varsa, o qədər ruhani olsun. Amma da elə məsələn bir kəttdə 30 nəfər varsa, bunun 29-u ruhani olmasın da. Yəni nə qədər lazımdır, o qədər olsun. Sonra ruhaniyyələrə dolanacaqları qədər xəzədən maaş versin ki, onlar səltənətdə möhtəc olsunlar. Mənsəb şah, sahiblərini şahın xidmətində zülməhdinə çevirməsinlər. E, daha sonra görə məhkəmə işlərlə bağlı hansı qərar verir. Məhkəmə işləri ki, səltənətin ən mühüm işlərindəndir, ruhanilərin əlindən alınıb mənsəb sahibləri hissəsində doğrucullar olanlara həvalə edildi. Bax, mənsəb ruhanilərin əlindən alıb nəyi verdi mənsəb sahiblərinə? Məhkəmə işlərini. Ə millət məhkəmə cəhalətindən gözləri ruhaniyyə mütəssədir görüb təkcə onlara müraciət etməsin, səltənətdən uzaq düşməsin, yəni xan dövlətdə bağlığını itirməsin. Buyurdu ki, dini vergilər hər yerdə səvaqətdə adamlardan 4 nəfərə təhsililsin. Vilayətin füqərasına dəftər üzlə sərf olsun və hesabı divana gətirilsin dini nəzərlər kim yığsın 4 nəfərə tapşırılsın vilayətin füqarasına dəftər üzrə sərf olun və onların divanına tədirilsin. Məsələn bu Qurani-Kərimə səsləşən epizoddur, diqqətli olun. Məsələn Yusuf Səhrasla bağlı olan həmin hekayələr ki var, rəvayətlər, hiqayətlər. Həmin o məsələlər ki fikir verin, orada da casıblar birini səyahətə götürür ki sonra çətin vəziyyətdən casıblara verilə bilsin. Yəni olaraq xüsusən dövlət diqqətini saxlana bilsin. Ona görə deyir ki, füqaranın dəftər üzə götürsün, kasıb-qisob kimlərdir və hesabı divana gətirsin ki, füqaranın bəzisi dini vəgənlən faydalanıb, bəzisi məhrum qalmasın. Yəni kim ki, məsələn, kim ki, siyahiyə düşüb, onları alacaq. Kim ki, olmayacaqsa, xarada qalmasın. Yəni onun qarşısını alıyursun səhrəz. Yəni hətta o, əmon o dilənçinin kasıbın da halına yandı. Əmr etdi ki, xumsdan imanmalı verilməsin. Belə ki, millət diləncilik zillətinin azad olub sayrı xalq kimi öz peşəsi ilə məişət vasitəsi əldə etsin. Bax fikri verin, Yusuf Sərraz öz xalqını başqa xalqlar üçün, kimi, dünya xalqları kimi öz peşəsi ilə, yəni dolanmaqla, işləməklə özün, yəni məişət vasitəsini əldə etsin, qazana bilsin, özün dolandıra bilsin. Yəni başqa xalqlar kimi öz, öz xalqının inkişafına etməsini istəyirdi. Buxusda mötəbər ruhani lər Yusuf Şaha fiqh kitabından hökmlər çıxarıb göstərdilər. Deməli, bəs fiqh nədir? Fiqh kəlməsinin lüğəti mənası anlama, başa düşülmə deməkdir. Fiqh şəriət baxımından mənası deməli ki, Qurana, Hz. Məhəmmədin sünnəsindəki, hədislərindəki dəlillərdən çıxarılan şəriət hökmləri ilə bağlı olan elmdir. Yəni İslam hüququnun 4 əsas kaynağı var da, bildiyimiz kimi, Quran, hədis, icma və qiyas. Bunların xaricində e, yəni hansı ki istihsan, istilah, örf, məsləhət uygulamaları da var ki, bunlar əsasında hazırlanır. Birdə bir məna var ki, fiqhi ibadət və sair şəriət hökmləri haqqında bəsselən elmdir. Fiqi elmi ilə məşğul olanlara da fəqih deyirdi. Belə çıxır ki, Yusuf Sərrad e, deməli dəqiq kitablarından, yəni hökmlər çıxarıb göstərir də ki, möhtəbər ruhani, yəni həmin o fiqihlə, yəni o Yusuf Sərraca həmin o fəqihlər, Yusuf möhtəbər ruhanları həmdə fəqih deyəcək deməli orada. E, Burda amma fəqih yox, məsləh məallif möhtəbər ruhani kimi təqdim edir bizə. E, onlar deməli Yusuf Sərraca e, məlumat əldə edib həmin fiqih kitablarına dəqiq hökmlər verirlər ki, bəs nəyi necə eləmək haqqında. Deməli Dinayətə elannamələr göndərdi ki, bundan sonra bir şəxs şaha dövlət adamlarının və şah qafsının kökərlərinə peşkəş verməyə, ayağının altından qiymətli bir şey salmağa cürət etməsin. Heçgəs peşkəş vasitəsilə hakimiyyət qazanmağın təmənnasında olmasın. Nazir Mirzə Məhsinin əlində keşdə artıq burda. Səlahəddin mədaxilinin artırılması üçün də qərar qoydu ki, tacirlər, bəyzadələr, xanəndələr, şahzadələr, hətta ruhani lər, şeyitlər və başqa xalq sinifi əmlakının mədaxilindən şəhərlərdə 1/10-i, kəndlərdə 1/20-si xəzinəyə versinlər. Yəni bu o deməkdir ki, xəzanəni taladı. Özü də, yəni başqa eyni e e zamanda digər bir qayda ilə həm də hansı ki imkanı adamlar var, onlar verə bilər 1/10-i daha çoxdur. Bir şeyi 10 yerə bölüb birini götürmək daha çox olar. Bir də var, bir şeyi 20 yerə bölüb birini götürmək. Kənddə donanışığın zəif olduğuna görə kənddə 20-də biri. Məsələn, bir qarpızı 10 dənə yerə bölündiliminə baxın, 20 dənə yerə bölündiliminə baxın, başa düşəsiz fərqin. Daha sonra qoşun, xalqın xidmətçilərinin vəcibi əsla çatmamış qalmasın ki. Səltənətin nöqsanıdır. Bəlkə həmişə vilayət xəzinələrindən təxirsiz verilsin. Ə alış-veriş edənlər üçün əmlakin qiymətindən xəznənin nəfi üçün tümənə 5 şahı təyin olsun. Yəni bir tümənlik alış-veriş etmisənsə, bir tümənə 5 şah xəznəyə vergi verməlisən. Yusuf şah bildirdi ki, Miraxu yay fəsli padşahlıq atlan yaylığa aparıb, bəsləmə bəhanəsi ilə ətraf xalqına çox əziyyət və cəfə qaytarır, onları çapıb talayır. Artıq Deməli Yusif Şah mal artıq ticarətlə bağlı, dövət büdcəsi ilə bağlı, məsələn, keşlik indi ölkədə kimlər öz başlanğının həmin onların xarakter xüsusiyyətlərini açıb bizim gözümüzün qarşısına canlandırır. E, deməli bəsləmə bəhanəsi ilə ətraf xalqına çox əziyyət və cəza verir, onları çapıqdalayır, kimmir axur. Topxana əmri, topçuların hamısı üçün xəzəndən məvacib götürür, heç birinə bir qəpiq də vermir. Amma xəzəndən paçalıq bunun içində çox qətpul qatıb xalqa dağıdır. Bununla bilir. İkinci məsələni bilir ki, yəni və, vəzifəli şəxs kimlər hansı iş görür. Xəznədar xəznədar padşahlıq pulunun içində çox qərl pul qatıb xalq üzr istəyirəm. E, burada e, topxana əmri yox, bu, bu, artıq bu işi görən xəznədardır. Topxana əmri deyir. Xəznədar isə padşahlıq pulunun içinə çox qərl pul qatıb xalqa dağıdır. Qəzvin bəylər bəyisi xalqdan həssis rüşvət alır. Darığa dövlətlərə füqəraların müqavimə üz görür. Yəni dəyək ki şəhər polisidir. Kənd xudalar Qəzvinin küçələrini natəmiz saxlayırlar. Onların hamısını vəzifədən çıxarıb yerlərinə tandığı münasib adamları təyin edir. Deməli kimləridir? Top mirahur 1, topxana əmri 2, sonra xəzinədar 3, Qəzvin bəylər bəyisi 4, darğa 5, kənd xudalar 6. 6 dənə vəzifə sahibini, ümumiyyətlə həmin o vəzifədə olanları ə, bir də 6 nəfərdəki hansı ki, Ə, deməli Şahan birbaşa yanınaca adamlardır. Artıq 12 nəfərin nə adı bilir ki, çıxardı. Ən azı 12 nəfəri çıxarıb yerinə başqa adamları qoyub. Mollabaşı Axund Səməd Ərşin zindandan duzda xanan məmurundan eşitdi ki, onun vəzifəsini Molla Ramazana veriblər. Qüssədən birdən-birə həlak oldu. Ürəyi partladı ki, mənim vəzifəm verirlər başqa adama. Yəni Molla Ramazana birisə Yusif Xərazın inandığı adam idi ki, hansı ki, Mollabaşıq vəzifəsinə gəlmişdi. Yusif Şah dəxi əmr etdi ki, qəzvinin küçələri genəlsin. Küşədə açıq olan quyular örtülsün ki, gedib gənal onlara düşməkdən hirs olsunlar. Xalqın ərzinə qulaq asmağa, dadına yetişməyə qayda qərar qoydu və buyurdu: "Bahalıq olduğu üçün Qəzvinin fəqərasına patshaqlıq anbarından buğda verilsin. Kimə? Qəzvinin kasıplarına, axı bayaqdan siyah yaldımışdı, bahalıq olduğu üçün. Buğda verilsin. Bir bilikli adamlardan Mahir quyu qazanlardan bir məshavirə məclisi düzəldir, qəzvinə su çıxarmaq üçün danışıq olsun. Tədvirlər və təkliflər padşaha təqdim edilsin. Fikirlər Xırşidbanın Natavan əsərindəki həmin epizod eyni ilə burada da biz onu müşahidə edirik. Yusif şahın taxta çıxmasından bir həftə keçdi. Hər gün onun xeyirxahlığından, ədalətindən növbə-nəvə əlamətlər xalqa aşkar olurdu. İran üçün xoşbəxtlik günləri, şadlıq əyyamı başladı. Qəzvin əhli hər gün qala qapılarından Adam şaqqalara asılmış görməldə, şaqqa versə insanın ortadan yarı bölünmüşlər. Şah meydanında cəlladların adam şaqqalamalarını, dardan asmalarını, insanların gözlərini çıxarmalarını müşahidə etmədilər. Bu əhvalat onlara xeyli qəribə göründü. Əvvəl dedilər: "Görünür bu padşah çox rəhimlidir, yumşaq təbiətli adamdır." Sonra onun rəhimli və yumşaq təbiətli olması haqqında mübahisələr başlandı. Bunu süst rəyliyə, zəyif məjazlığa yazdılar. Bundan əlavə, Dəx Yusif şahda mincür əyib tapdılar. Əm daha sonra deməli fikir verdisə bu hissədə də biz müşahidə etdik ki, xalq Yusuf Səracə bir çox səhv məqamlar axtardı halbuki deməli burada hansı məqam çıxır, o məqam çıxır ki, xalq uyğunlaşmadı. Nəyə? Yusuf Səracənin o xoşbəxt həyat tərzinə, o həyat yaşayışını qəbul edə bilmədilər. Xoşbəxtlik əyyamını dada bilmədilər ə vəzifədən çıxarılmış hökumət məmurları xalqın bu növ niyyətinə nəcizə çıxararaq onu qəlimət bilməyə fürsət fövd etmədilər. Üç-dörd günün müddətində bütün nəzərdə tutulan adamlar görüşdülər. Hamısı isyana meyl və hazırlıq göstərdi. Fitnəkarlar qərar verdilər ki, sübutdən padşahlıq sarayını əhatə etsinlər və içəri girib Yusuf şahı taxtdan yerə salıb hələ keçsinlər. Sonra özlərinə Şəfəviyə nəsən bir təzə padşah tiksinlər. Gərərə alınmış gün süb çağındı. Hələ padşahlıq sarayının qapıları açılmamış, çoxlu süvari və piyada silahlı olaraq onun ətrafını birədilər. Yusuf Şah əhvalatdan xəbərdar olub buyurdu ki, "Sarayın qapılarını açmasınlar." Bu halda Yusuf Şahın tərəfdarları daxil xəbərdar olub silahlandılar. Qiyamət bərpa oldu. Axırda Yusuf Şahın tərəfdarları məğlub olub, hər kəs bir növlə başının mərəkədən qıraq çəkdi, canını qurtardı. Burada bir cümlə var, o cümləyə diqqətli olun. Yusif Şah yer taxtdan yerə salıb həlak etdi. Sonra özü Səviyə ilə bir təzə paçıq tiksindilər. Demədilər Şah Abbası gətsinə. Bax bu məqamda diqqətli olun. Üsyan edən şəxslər Şah Abbası gətirmək yox. E, bir həftə ki, yəni Səviyə ilə bir təzə təzə paçıq tikməyidi. Diqqətli olun o məqama. Fitəkərlər hücum edib Şah sarayının qapılarını sındırdılar, içəri daxil olub Yusif Şahı axtardılar, tapmadılar, bax tapmadılar. Yusif Şah itkin oldu. Bax Yusif Şahın taleyini də oldu, bizə məlum deyil çünki isyançılar onu tapdıyblar. Hər kəs öz evinə və mənzilinə qayıtdı. İsyan və qova sakit oldu. Sabası gün isyan başları tezdən yerəşə getdilər. Sərdar Zamanxanı, vəzir Mirzə Məhsunu, müstəvfi Mirzə Yəhya, Mövlana Cəmaləddini və Münəddim başını həbsdən çıxarddılar. Molla Ramazan yox idi, niyə? Çünki mən üzü istirəm. Molla Axund Səməd yox idi, çünki Molla Ramazan onun vəzifətinə gəldiyini eşidib ordu repartiv öldürmüşdü. Onu həbdən çıxartmadılar, çünki ölmüşdü artıq. Ham sayğa durub gəldilər Şah Abbası gizləndiyi evə. Haran Qəzvinin 6-cı küçəsindəki həmin evə. Onu oradan çıxardıb Şah Sarana yetirdilər. Taxt tacına əvvəlki kimi malik oldu. Hər iş çöyünə qərar üzə sürət tapdı. Guya heç bir hadisə başqa olmamışdı. Bu oğlundzuların axmaqlığından mən təəccüb edirəm ki, necə bilmədilər? İran əhli onları aldatdılar. Belə sadəlik olurmu ki, ulduzlar özlərini İran əhlinə aldatdırıb, bir tərəfə və təqsirsiz Yusuf Səracı bədvət etdirlər. Şah Abbası kənar qoyub 40 il sərasar onun cəllatlığına, zülm imkanına intransız baxdılar. Bax bu cümlə yazıya düşsə videonun əvvəlində qeyd eləmişəm. Orda yazır ki, Şah Abbas 7 il də hakimiyyət. Özü deyir ki, mən 7 il dəsə hökmranlığım. Burada deyir ki, Şah Abbası kənar qoyub 40 il sərasar onun cəllatlığına, zülm imkanına intransız baxdılar ee ulduzlar. Deməli Səci Şah Abbas 40 ildə hakimiyyətdə çox maraqlı bir ziddiyyət yaradan məqamdır. E, yəni diqqətli olun bu məsələyə. Əslində 40 il məsələsi adamın ağlına yuşur, hər raz gəlir ki, çünki o 40 yaşına sərasa sənədini öyrənmişdi falan məsələsi. Bununla-belə mübahisə yuritmək olur. Amma fikrimcə də Şah Abbası kənara qoyub 40 il sərasar onun cəllatdığına, sülmcanı etatsız baxdılar ulduzlar. Yəni bu cümlə biraz insanı düşündürür. Şah Abbasın zülmçarlığının alçaq əlaməti bu idi ki, bir oğlunu öldürdü. İkisinin dəxi gözünü çıxartdı. Dəxi oğlu yox idi, nəvəsi ona varis oldu, amma ulduzlar da qənağ oğul olmaz. Ulduzların heç vaxt xəyalından keçməzdi ki, İran əhli onları aldanaqdır. Həqiqi padşah evdə süyni bir padşahı onların sədaqətsizliyi altında salacaqdır. Vallah bu ingilis tayfası qərbə axmaqdır. Belə xətərli millətlə az qalmışdı cənh başlayanlar. E, burada da məsələn müəllifin kinayəli yanaşmasını biz müşahidə edirik. Deməli e, Şah Abbasın bir oğlunu öldürüb ikisini də gözünü çıxadı, nəvəsi nəvəsona varis oldu. Yəni ondakı qanamaq olmaz, deyək ki, hamısının başına bir-bir oynatmışdı. Daha sonra keçək əsərin ümumi təhlil məsələsinə. Deməli, əsər epik növdə povest şanında yazılıb, Azərbaycan ədəbiyyatında povest şanında yazılmış ilk əsərdir ki, hadisələr təsvirində təkliyə əsasdır. Əsərin adı aldanma Cavaciq ifironiya ilə işlədilib. Burada öz təlilərini Yəni ulduzlarla əlaqələrindən özlərinə aldanan İranlılar nəzərdə tutulub. Əsərin digər adı Hicayət Yusifşahdır. Əsərin əsas ideyası mütləqiyyət üsul idarəsinin tənqididir. Mövzusu, sujekti İran tarixsi, İskəndərbəy Muşinin Tarixi Aləm-arayı Abbası, yəni dünyanı bəzəyən Abbasın tarixi əsərindən götürülmüşdür. Ölkədə həyata keçirmək istədiyi Yusif Sarrazı, yəni islahatlar müəllifin 19-cu əsərin 50-ci illərində dövlət onun idarə olunması ilə bağlı qənaətlərini əks etdirir. Sənətkar, yəni Xonçuvadə mühafizəkâr feodal zəhməyətinin onun ədalətsiz üsul idarəsinin ictimai heyitlərini Şah Abbas və onun vəzirlərinin simasında, adamların simasında ifşa edir. Əsərin yazılma tarixi 1857-ci ildə olub, əsər yeni realizm bədii nəsini, yəni povestçanın əsasını qoyur. Milli ədəbiyyatımızın gələcək inkişaf yollarını müəyyənləşdirmişdir əsərdə. Deməli, Yusuf Sərrac burada nədir, toxunddan hansı ki, məqamlar var ki, Yusuf Sərracın islahatları və digər məsələlər bu e, Axutzadənin deməli a, dövlət idarə olunması ilə bağlı fikirlərini dəki məqsədlərini ifadə edir. Ə, əsərdə o obrazlar öz diliylə ifşandır. Hər bir obrazına minirsə Məhəmməd Hüseynin dilindəki dediyim məsələlər, Sərdar Zamanxan, Vəzir Mirzə Məhəmməd Hüseynin dediyi fikirlər hansı ki, özləri öz dilinə ifşandır. Məsələn, belə işləri sarayda qoca edib faydalı tədvir görməkdə aciz idi Zamanxan deyə. Yandırma, uyandırma taktikası Sərdar Zamanxan deyəcəksiniz. Yəni bax bu saydığım məsələlərin hər birini siz əsərdə müşahidə edə biləcəksiniz. İndi Mən bütün bunlarla bərabər bir ümumi toplum olaraq verəcəyim bir sual var ki, hansı ki o sualı, eee, şərh bölməsindən cavabını şərh bölməsinə yazmağınızı sizlərdən hər birindən tələb edəcəm. Sualın şərti bundan ibarətdir. Eee, deməli, Mirzə Fə Fətəli Axundzadənin Aldanmış Cəvəkin əsərinin, eee, yazılı formaxüsiyyətlərinə görə ə e, janr xüsusiyyətinə görə hansı əsərlərlə və nəyə görə müqayisə etmək olar? Bax diqqətli olun, sualı bir də təkrar edirəm. Axundzadənin Aldanmış cavaqçı əsərini janr, yəni forma xüsusiyyətlərinə görə hansı əsərlərlə müqayisə edə bilərik? Özündən əvvəl yazılmışlar və özündən sonra yazılmışlar nəyə görə? Bax bütün hər birini nəyə görə müqayisə edə bilərəm? Sual altında yazılacaqları şərt bölməsində gözləyirəm, hər birinizə uğurlar.